Amma salamlar dostlar, kanalıma hoş gelmişsiniz. Mən əvvəldən izləyənlər bilir, gəlmişik Albaniyanı gəzirik. Bugün gəldiyimiz yer həm tarixi, həm də mənəvi cəhətdən çox, yəni önəmli bir yerdir. Gəldiyimiz yer qədim Osmanlı kəndidir. Girokastr adlandırdıqları bu kənd Osmanlı vaxtından qalmadı və bu vaxta qədər də heç bir şey dəyişdirməyiblər, eyni. Osmanlı vaxtından nə cür içsə, elə o cür də qalıb. İndi bugün buraları gəzib, əlimdən gəldiyi qədər də çəkib sizlərə göstərəcəm. Girokastr Albaniyanın cənubunda, paytaxt şəhər Tiranadan 240 km uzaqlıqda yerləşir. Adını Osmanlı memarlığından alan Girokastr daşlar şəhəri deməkdir. 1961-ci ildə şəhərə Muzey şəhəri adı verilir. 2005-ci ildə isə UNESCO bu Osmanlı kəndini dünya irsi siyahısına salır. Bura gələn yol elə bil ki, dağın üstündən açılmış yollardan keçir. Bu yolda dünyadakı ən təhlükəli yollardan sayılır. Yəni, bütün yol boyunca yolun qırağında qəbir daşları var idi. Bura, yəni, bu yol üzərində hələ rəhmətə gedən, avariyada ölənlərin xatirəsinə qoyulmuş. Üzərində prosto şəkilləri, yəni rəhmətə gedən şəkilləri olduğuna görə qəbir daşlarının videosunu çəkmədim. Amma həqiqətən, yəni, hər addım başı, hər bir metrdən bir qəbir daşları var idi. Yəni, ən az yaşda olanı, ardısı təxmin 4 yaş, ən böyük də 70, yəni 60-70 yaş arasında. Ömrümdə yəni bu qədər qəzada olmuş bir yol birinci dəfə ediyorum. Doğrudan da çox adamın tükür pərirdi. Biraz gec durmuşuq deyə zaftırıqımızı burada eləyirik. Bunların elə bil ki bizim qaraşqiyə oxşayan tərzdə şeyləri var. İçində ətdir, bir də soğandır, bir də türlərdəki kimi bunlarda böyrək var. Burek deyirlər, bunların milli mətbəx sayılır. Bunlar da belədir, dörkünc. Yəni içərdəki çox şeydə, məsələn, dəllək olsun, tikan olsun, çalışıqlar ki, biraz yəni originalını əvvəl nə cür içsə olsun. Amma mən çox xoşuma gələn bərbər oldu ki, qala həqiqətən tam yəni köhnənin vaxtlarındakı kimi də saxlayıblar. İçəridə balaca belə kasalar, qrafinlər satırlar. Hamısı dediklərinə görə nə qədər düzdür bilməyəm, amma əllə rənglənilib, yəni əl işi sayılır. Ondan əlavə qəribə bir şey görürüm, zeytun yağından sabın. Yəni zeytunlu sabın görmüşdüm, amma zeytun yağından sabın birinci dəfədir. Burada. Bunların içdiyi bir içki var, hər yerdə tutaraq kimi bizim adı Rakı olan hər yerdə satdırırdı. Yəni sudan ucuzu alıb içmək üçün bunlar bunu zaftırkada içir, günortada içir, axşamda içir. Yəni günün fərqi yoxdur, dayanmadan bunu içirlər, bunların milli içkisi sayılır. Osmanlı vaxtından qurulub tikilən pürəkəndi. Pürəkəndə özə daş düzüblər, nəfəsimiz kəsildi. Baxır ki, çıxıb qutara bildik. Çıxdığımız yer Girokastr qalasıdır. Balkanların ən böyük qalasıdır. Həm də 1500 yaşı var, yəni 1500 il əvvəl tikilib. İndi bəzi yerlərində restorasiya işləri, yəni düzəlmə yerər gedir, amma geri qalan hissələri nə cür tikilibsə, o cür də qoruyub saxlayıblar. Bu da əmir bu qalanın maketidir.
samolyotun burada nə işi var deyilsin, mənə də çox maraqlı gəlir, amma bunun bir hekayəsi var. Bu samolyot təxminən neçənci il yazı? 1957-ci ildə Amerikan donanmasına aid olub və Tirana'ya uçub. Sonra pilot samolyotu orada qoyub qayıdıb və bu samolyotu heç kim geri dönüb götürməyib. O vaxtdan sonra da qalandan sonra 1970-ci ildə bunu bu saraya gətiriblər. Mənə görə çox məntiqsizdir, çünki qədim bir qalada belə bir, yəni nə qədər köhnə samolyot da olsa bunun burada yeri yoxdur indi, amma gətirib qoyublar. Başqa nəyi göstərim? Deməli, həmin bu tarixi samolyotun üstündə yazılar var. Yəni gəlib gedən turistlər üstünə adlarını zadın yazıb. Burada nə qədər görünür bilmirəm, amma yəni üstünə adlarını yazıblar. Yəni ki, rahat olun, belə şey edilən tək bizdə öyülür, bizdən başqaları da var. Hər 5 ildən bir burada xalq festivalı keçirilir və bunu niyə eləyirlər? Bu səbəb odur ki, köhnədəki vaxtına geri qayıtam, yəni o anları canlandırmaq üçün burada yəni xalq festivalı keçirilir, insanlar gəlir və buralar, bu qala insanlarla dolur. Məşhur türk yazar Evliya Çələbi haqqında da orada yazılar var idi. Evliya Çələbi bura haqqında çox canlı, yəni çox insan olan qonşu yer olaraq yazıb, yəni qısacası belə. Albaniya belə turistlərin çox da axın elədiyi ölkə olmayıb, son zamanlarda turistlər gəlməyə başlayır. Bunlar da indi tikinti elə bir tikib düzətməyə başlayıblar ki, yəni ikiyi biraz daha turistləri cəlb eləyə bilsinlər. Ona görə getdiyimiz çox yerdə restorasiya işləri gedir. Yəni qalanın içində də çox yerin bağlayıblar, yəni yenidən qurub düzəldirlər. Saraya uzun pləkənlə yol çıxır, bütün bu yol boyunca da hamı həm göyərti satan, şey hörüb paltar satan, xalca satan elələr var, əl işləri satır, belə düzüblər. Çıxıb, yəni yolu çıxdıqca bunlar da görürsünüz, istəyənlər ala bilir. Burada ildırım çaxmağa başlayır deyə qaladan indi aşağı, yəni tarixlə maraqlanan adamlar üçün bura bir yəni cənnətdir deyə bilərəm. Çox qəşəng şirin evlərdir, balaca qədimdən qalma yerlərdir. Qalanın çox yerin gəzmək olmur, çünki dediyim kimi tikinti işləri gedir, ona görə çox yerin bağlayıblar. İndi təzədən düşdük bu kəndə, indi oturub burada buranın milli mətbəxin, yeməklərin verən restoranlar var. Gəldik birində oturduq, çox məşhur olmalıdır, Girocastr'ın ən məşhur yeri olmalıdır. İndi ümid edirik ki, yeməkləri də dadlı olar. Yağış yazdığına görə bizi içəri keçirdiklər, indi qala kimi bir dənə yerdə, qədim divarlardan da görünür, qədim bir dənə yerdə oturmuşuq, yeməyimizi gözləyirik, buranın yeməkləri çox məşhur olmalıdır, biz də ancaq yerli, yəni milli mətbəxin yeməklərini sifariş vermişik. Elə şəhərin özü kimi yeməklər dosmalı vaxtından qalıb, dolma, köftə, çoban salatı, cacıq. Amma ən dadlısı saxsı qabda verdikləri içində düyü, yumurta, qatıq və pendir olan quzu əti idi. Yeməyimizi yedik, çıxdıq. Oradan da burada yediyim ən dadlı milli mətbəx yeməyi idi. Səyahətimizi də burada sonlandırıq. Yağış yağmağa başladı, ildırım çaxır. Ona görə qalada çox da qala bilmədik. Bu səfərlik də bu qədər. Kanala abunə olmağı, videonu bəyənməyi yadınızdan çıxartmayın. Gələn maraqlı videolarda görüşənə qədər. Hələlik.